Canlı yayımda digər mövzumuz əziz tamaşaçılarımızı qeyd eləyəcəm. Əgər suallarınız varsa, yenə də həkim alt xəttiş Instagram səhifəmiz üçün aktivdə yazıb göndərə bilərsiniz. Və mövzumuz ümumiyyətlə, xüsusən də bu qış aylarında əməliyyatsız üz gəncləşdirmə prosedurları, həmçinin dəri problemləri, dərədə üz dərisində olan problemlər, akne problemləri, onların düzgün aradan qaldırılması müayinəsi haqqındadır. Qonaqlarımız Sima Estetik Mərkəzinin rəhbəri Elnarə Quliyeva, həkim kosmetoloq Günlər Məmmədli və həkim dermatoloq Əli Hətəmov. Xoş gördük sizi, xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Çox təşəkkür edirəm gəldiyiniz üçün, çox xoşdur sizi studiyamızda görmək. Ümumiyyətlə, kosmetologiya sayəsində həmişə qeyd edilir ki, məsələn, həkim kosmetoloq, həkim dermatoloq həqiqətən insanlarımızı düzgün maarifləndiririk ki, çox zaman, belə başladı biz artıq mövzunu, təsir olsun ki, çox zaman qeyri-mütəxəssislərə müraciət edirlər ki, sonradan fəsadlarla artıq həkim kosmetoloq, həkim dermatologlara müraciət olunur. Amma biz bugün istəyirik sizin vasitənizdə tamaşaçılarımızı maarifləndirək ki, vaxtından düzgün həkim mütəxəssislərə müraciət olunsun. Amma mən istəyirəm ilk olaraq Elnarə xanımdan başlayaq, Sima Estetik Mərkəzinin direktoru, rəhbəri olaraq. İlk olaraq bizim tamaşaçılarımıza məhz Sima Estetik Mərkəzi haqqında məlumat verərdiniz. Əvvəla, yerləşinizə dəvət etdiyiniz üçün sizə öz kolleksiyamız adından çox təşəkkürümüzü bildiririk. Biz təşəkkür edirik. Mərkəzimiz Türkiyə dövlətində fəaliyyət göstərən Sima Medical-ın estetik bölməsi. Mərkəzimizdə bildiyiniz kimi dermatologiya, kosmetologiya, tibbi masaj, düzgün, yəni sağlam arıqlamaq üçün fitness idman kimi, yəni xidmətlərimiz fəaliyyət göstərir. Həmçinin bu sadaladığım xidmətlərin bizim mərkəzimizdə tədris kursları mövcuddur. Tədris kurslarını uğurla bitirən yəni məzunlarımıza möhürlə təsdiqlənmiş sertifikatlar təqdim edirik ki, bu sertifikatlar həm ölkəmizdə tanınır, həm də Türkiyə ölkəsində tanınır. Bəli. Həmçinin də mərkəzimizdə çox savadlı, peşəkar, illərin mütəxəssisi olan həkim heyətimiz çalışır ki, bu həkim heyəti mütəmadi olaraq, yəni xarici ölkələrdə öz iş sahələrinə uyğun metodika yenilikləri, bəli, metodika yenilikləri bizim mərkəzimizdə də iş prosesində tətbiq edilər. Bu da təbii ki, prosedurun, müalicənin, yəni uğurla bitməsidir. Əlbəttə. Bir də ən önəmlisi bizim mərkəzdə stilizasiya işinə çox önəm veririk. Bildiyiniz kimi stilli şərait həm mərkəzdə çalışan personalın, həmçinin də bizə müraciət edən pasiyentlərin sağlığından çox asılıdır. Yəni, pasiyentlərin sağlamlığı bizim üçün çox önəmlidir. Yəni, onun üçün də qorunması üçün əlimizdən gələn edirik. Həmişə də, yəni təkrar-təkrar qeyd edək ki, Sima Estetik Mərkəzində ilk növbədə əsas peşəkar mütəxəssisdə və avadanlıqlar baxımından son model avadanlıqlar tətbiq edirsiniz. Stilizasiyada maksimum rəyət olunur. Əsas məqamlar bunlardır. Çünki bizə o qədər suallar ünvanlayırlar fəsadlarla bağlı. Özünüz daha yaxşı bilirsiniz. Suallar bizim Instagram səhifəmizə çox gəlir. Və mən istəyirəm, həkim kosmetoloq Günlər Məmmədliyə istəyirəm ilk olaraq belə bir sualla müraciət edəyim. İndi qış fəslidir. Yəni bu mövsümə uyğun hansı prosedurlar daha aktualdır bu mövsümdə? Birinci salamlayıram hamınızı, tamaşaçılar da salamlayıram. İlk öncə onu demək istəyərdim ki, yəni bildiyimiz kimi qış aylarında günəşin aktivliyi kifayət qədər zəifləyir və bu bizə imkan verir ki, biz yay fəslində və eyni zamanda yazda həyata keçirə bilmədiyimiz daha aqressiv proseduraları məhz qış aylarında həyata keçirdə bilək. Deməli, bir çox ləkə problemləridir, postakne çapıqlardır, ümumiyyətlə çapıqların müalicəsidir. Bunların hamısı ilə striyaların müalicəsidir. Biz adətən qış dövründə məşğul oluruq. Bayaq qeyd elədiyim səbəbdən ki, günəşin aktivliyi zəifdir və aqressiv prosedura deyəndə mən nəyi nəzərdə tuturam? Bu proseduralardan biz dərinin üst təbəqəsini müəyyən qədər soyub götürürük və bu səbəbdən dəri hardasa günəşin ultrabənövşə şüalarına qarşı daha həssas və qorunmasız olur. Ona görə də qış ayları ən optimal bir vaxtdır bu prosedurları həyata keçirmək üçün. Və aqressiv prosedurlar deyərkən mən nələri nəzərdə tuturam? Bura aiddir müxtəlif növ kimyəvi peelinglər, lazer cilalanmalar, eyni zamanda anti-age proqramları özünə daxil eləyən müxtəlif növ lazer, yenə də aparaturalar. Bunların hamısını biz məhz qış aylarında həyata keçirdirik. Və Əli Hətəmov, həkim dermatoloq. Yəni, siz də çox xoşdur studiyamızda görməyim. Yəni, həqiqətən həm həkim kosmetoloq, həkim dermatoloq mənim özümə çox xoşdur ki, tamaşaçılarımızı bu cür düzgün maarifləndiririk, məhz kosmetologiya bölməsində də. Və ən çox, ümumiyyətlə, ən çox, xüsusən də üz dərisində əlbəttə ki, ən çox rast gəlinən dəri xəstəlikləri hansılardır? Əgər üz dərisi kimi qəbul eləsək, daha çox akne vulgaris, gənclik sızanaqları dediyimiz akne vulgaris var. Bundan sonra orta yaş qrupu, xüsusən də xanımlarda
razasiya dediyimiz xəstəliklə çox tez-tez rast gəlir. Burada bəzən son vaxtlar geniş yayılmış bir problem var. Gənə kimi tanıyırlar el arasında Demodex-də bir etoloji faktor kimi qarşımıza çıxır. Yəni, bir vaxtlar daha çox söhbət gedirdi o gənə haqqında. Təbii ki, biraz çox qabardılmışdı, amma yəni, hər zaman da faktor o olmur. Yəni, ilk öncə düzgün diaqnoz önəmlidir. Amma dermatologiya geniş bir sahə olduğundan, yəni dermatologiyada çox rast gəlinən xəstəkləri biz daha çox mövsümsəl olaraq dəyərləndirsək, yəni belə götürəndə qış aylarında havaların soyması ilə əlaqədar olaraq, həm soyuq hava, həm küləkli hava, belə deyək, həm qapalı ortamlarda insanların daha çox vaxt keçirməsi, maya qəbulun azalması və bir az da belə deyim, günəş aktivliyi azalanda stresə meyillik də artır və bunlar xüsusən də dəri quruluğu fonunda bəzi xroniki xəstəliklərin aktivləşməsinə səbəb olur ki, burada biz istər sebarik dermatozları götürək, istər pullu dəmrov dediyimiz psoriaz xəstəliyini, kontakt dermatitləri götürək ki, bunlarda xüsusən də xanımlarda əl nahiyəsində biz tez-tez rast gəlirik və bu soyuq havalarda bunların aktivliyində müəyyən artmalar müşahidə olunur. Yay aylarında isə təbii ki, günəş şüalarının aktivliyinin artması və havaların isinməsinin əlaqədar olaraq bir çox başqa xəstəliklər biz tez-tez rast gəlirik ki, burada istər fotoallergik dermatitləri götürək və yaxud da ki, gün yanıqlarını belə götürək ki, buna mən xüsusi bir diqqət istəyirəm çatdırmaq ki, yəni bizdə bəzən bilinçsiz şəkildə yay aylarında, çimərliklərdə falan insanlar qaralırlar. Amma nəzərə alaq ki, biz ciddi günəş yanığı keçirmək, xüsusən də belə deyək, həyat boyu 5 dəfəyə qədər və daha çox günəş yanığı keçirmək dəri xərçəngi riskini 2 dəfədən çox artırmış olur. Ona görə yəni bunu edəndə xüsusən də günün aktiv saatları var, 11-4 arası. Yəni, bu saatlarda maksimum qorunmaq lazımdır. Daha çox 4-dən sonra və yaxud da ki, 10-11-ə qədər günəş altında qaralmaya və qaralmadan öncə də gündən qorucu kremlərin istifadəsi şərti ilə bunu etmək olar. Digər yenə havaların isti olmasından bərabər təbii ki, bişməcələrdir, göbələk xəstəkləri falan yayılarında biz bunları daha çox rast gələ bilir. Yəni, əsas qeyd elədiyiniz kimi düzgün həkim mütəxəssisə müraciət olunması, düzgün müayinə və artıq müalicə düzgün aparılmasıdır ki, tamaşaçılarımız müraciət edə bilərlər. Bir də bizə çox suallar ünvanlayırlar. Mikronedlik haqqında Günnar xanım istəyir. Bu haqda məlumat verə bilirsiniz. Nədir ümumiyyətlə, kimlərə tətbiq olunur, oluna bilər? Deməli, mikronedlik əslində əvvəllər dermaroller kimi tanınan bir prosedurun yenilənmiş bir formasıdır. Burada aparatın ucunda xırda mikro iynələr var çox sayılı və bunlar manual şəkildə, kontrollü formada dəriyə yeridiləri dəridə mikro zədələr formasında yaralar formalaşdırılır və bu mikrokanallar hansı ki biz həmin aparat vasitəsilə dəridə açırıq, ora biz istənilən deməli hədəfimizə, müalicə etməyə yönəlmiş hədəfimizə yönəlik preparatları ora rahat şəkildə yeridə bilirik. Təbii ki bu burada heç bir fəsil fərqi yoxdur və eyni zamanda yaş fərqi yoxdur. Əgər problem varsa, biz o prosedurdan rahat şəkildə istifadə edə bilərik. Həmçinin də mikronedling mən qeyd eləmək istəyərdim ki, kimyəvi pilinglərə və lazer cilalanmalara alternativ prosedur kimi göstərilir. Eyni zamanda mexanizm burada nədən ibarətdir? 0,3-2,5 mm uzunluğunda olan iynələrin kontrollü şəkildə, bayaq dediyim kimi, dəridə mikrokanalların açılmasıdır. Və bu kanalların bərpa dövründə bizə lazım olan kollagen və elastinlə zəngin olan hüceyrələr formalaşır. Biz bildiyimiz kimi kollagen və elastin lifləri dərinin gəncliyini təmin edən hüceyrələrdir və istənilən anti-age proqramlarda və yaxud da ki bərpa proqramlarında məhz həmin hüceyrələrin yaranmasına biz əsasən çalışırıq. Mexanizm yəni bəli, mexanizm bundan ibarətdir və bunu da son olaraq nəticədə əldə etmiş oluruq həmin mikronedling vasitəsilə. Ümumiyyətlə hər kəsin ən çox ünvanladığı sual nə qədər vaxtda həyata keçirilir, neçə seans, nə qədər, neçə seans lazım?
lazımdır? Ümumiyyətlə, hansı problemlə pasiyent yaxınlaşıbsa, ona əsasən demək olar ki, baxılır və dərinin bərpasını, bərpa müddəti nəzərə alınaraq 3-6 həftə intervalla olmaqla cəmi 2-6 prosedur həyata keçirmək olar və ümumilikdə növbəti kurs, növbəti seanslar isə minimum 6, maksimum 12 ay interval aralığı ilə həyata keçirdə bilərik. Əgər yenə deyirəm, gəncləşdirmə baxımından istifadə ediriksə, biz mikroneedlingi minimal intervalına, yəni sonrakı növbəti kursumuza 6 aydan sonra start verə bilərik. Yəni, hər kəsə mi tətbiq eləmək olar, yoxsa əks göstərişlər var kimlərəsə? Deməli, yeganə prosedurlardandır ki, burada əks göstərişlər demək olar ki, minimaldır. Minimaldır. Yəni, qanın laxtalanması ilə əlaqəli problemlər olan insanlar, yəni hemofiliklərə demək olar ki, biz tətbiq eləyə bilmərik və onkoloji xəstəlikləri olan insanlara demək olar ki, tətbiq eləmək olmaz. Eyni zamanda müəyyən serumlar tətbiq elədiyimizə görə, əgər pasiyentin allergik reaksiyası varsa, allergikdirsə, təbii ki, bu halda sadəcə mexaniki şəkildə işləmək mümkün olur. Mən bu mövzuya yenə qayıdacaq. Mən istəyirəm bir də tamaşaçılarımıza xatırladım. Mən tamaşaçılarımız proqramımız canlı yayımlanır. Mövzumuz qış aylarında xüsusən də icra olunan əməliyyatsız üz gəncləşdirmə prosedurları haqqındadır. Həmçinin dəri problemləri, dəri xəstəlikləri, onların düzgün aradan qaldırılması haqqında. Qonaqlarımız Simay Estetik Mərkəzinin rəhbəri Elnarə Quliyeva, həkim kosmetoloqa Günlər Məmmədli və həkim dermatoloq Əli Hətəmovdur. Suallarınız varsa həkim @xətəş Instagram səhifəmiz sizin üçün aktivdir. Yazıb göndərə bilərsiniz suallarınızı. Elnar xanım, siz Simay Estetik Mərkəzində lazer epilyasiya haqqında məlumat verərdiniz. Necə həyata keçirdir? Yenə də avadanlıqlar haqqında. Qısa məlumat deyim ki, ümumiyyətlə lazer epilyasiya proseduru arzu olunmaz tüklərdən, gərəksiz tüklərdən müalicə prosedurudur. Yəni, bəzən buna mexaniki yanaşırlar, amma mexaniki yanaşmaq lazım deyil. Bu, müalicə prosedurudur, yəni arzu olunmaz tüklərdən. Həmçinin bizim klinikamızda bu prosedur klinik şəraitdə, bayaq dediyim kimi steril şəraitdə həkim nəzarəti altında həyata keçirir. Və ən son aparat dünyada qızıl standart nişanəsi qazanmış Alexandre Gentiles Pro aparatı ilə həyata keçir. Yəni, rahatlıqla müraciət edə bilərlər, qeyd elədiyiniz kimi son model avadanlıqlardan istifadə olunur. Bəli, bir də ki, yəni prosedurdan öncə mütləqdir ki, pasiyent doktorla konsultasiya alsın. Yəni, ona ünvanlanan suallar olsun, o sualları cavablandırsın. İstisna hallar da olur. Məsələn, epilepsik xəstəliklərində yəni, qəti olmaz. Əks göstəricilər çoxdur, bəli. Bunu, yəni, dediyim kimi, yəni, mütəxəssis sualları düzgün cavablandırma, yəni pasiyentdən sualları, o cavablara uyğun lazerin epilyasiya olunub-olmaması müəyyən olunur və hansı dərəcə ilə, hansı enerji dərəcəsi ilə. Lazer epilyasiya belə ciddi, mütləq ciddi yanaşmaq lazımdır qeyd elədiyiniz kimi. Bəli, çünki allergik, yüksək allergik yəni pasiyentlərdə bu tətbiq etmək olmaz. Müəyyən bir preparatlar var ki, qan duruldurucu, aspirin, heparin, bu dərmanları istifadə edən pasiyentə qəti tətbiq etmək olmaz. Rukotein dərmanı var, kimyəvi peelingdən sonra, salaridən sonra və bir çox istisna hallar var ki, bu hallar pasiyentdə olduqda bu proseduru etmək olmaz. Aydındır. Bizim Instagram suallarımız da gəlir. Mən suallarımızdan da səsləndirim. Əli bəy, bir sualımız var. Deməli, 29 yaşım var, yeniyetməli dövründə bu yaşıma qədər dərdə heç bir problem olmayıb, amma son bir ildə yanaqlarda dəri altı balaca ağ pi şəklində nöqtələr əmələ gəlir, sonra qızarış şişir, ağrı verir, bir müddət qalır, sonra keçir, amma ləkəsi qalır, sorulub getmir, dəri altında bərk qalır. Yəni, bu nədir, nə məsləhət görürsünüz? Yəni, akne özü də müəyyən gec yaşlarda rast gəlinə bilər və yaxud da ki, bayaq dediyim kimi Demodex-də normalda bizim Saprofit Floria daxildir. Müəyyən vəziyyətdə onlar artıb çoxala bilir və deyildiyi səpkiləri yarada bilir. Qaldı səpkinin iz məsələsinə bu çox vaxt həmin səpkilər sıxıldıqda falan daha çox iz görürük. Yəni, yaxşı olar, əl vurulmasın və həkimə müraciət olunsun. Digər bir sualımız Günlər xanım adı. Plazma lifting və mezoterapiya paralel aparılmalıdırmı və necə məsləhət görürsünüz ümumiyyətlə, neçə seans məsləhət görürsünüz? Plazma lifting və mezoterapiya paralel aparıla bilər. Bilər, bəli. Sadəcə olaraq o pasiyentin özünü görmək lazımdır, ondan anamnez toplamaq lazımdır və üzünün dərisinin vəziyyəti necədir. Ona uyğun, məsələn, biz təyin eləyə bilərik ki, neçə mezoterapiya kursu və neçə PRP kursu tətbiq oluna bilər.
Əlbə istəyirdim, əli yeri gəlmişkən, aknədən bayaq danışdıq. Akna haqqında da biraz məlumat verərdiniz. Əsas da qeyd elədiyiniz kimi, yeni yetməli dövründə, hormonal dəyişiklik edən dövrdə bizim yeni yetmələrin daha həssas nöqtəsidir, gənclərin yaralı yeridir. Qısa olaraq, yəni sadə dildə izah eləyərdiniz, zəhmət olmasın, nə deməkdir akne? Akne vulgaris, gənclik sızanaqları belə adlandırırıq. Adından da göründüyü kimi daha çox gənc yaşlılarda rastımıza çıxır. Aşağı yuxarı bu biz həddi buluq dövrü, yəni keçid dövrünün xəstəliyi də sayılır. Amma belə ortalama götürəndə 12-25 yaş qrupu arasında daha çox rast gəlinir. Yağ, tük və vəzinin xroniki xəstəliyidir. Burada yağ vəzlərinin bu yetkinlik dövründəki hormonal dəyişikliklərlə bağlı sekresiyası artır və yağlanma artır. Burada follikulyar keratinizasiya işə qoşulur və beləcə də yağ sekresiyası pozulur və bizim dərimizdə olan istər propionbakter, akne, istər staphylococcus epidermidis və digər flora artır və nəticədə aknin klinikası ortaya çıxır. İlk yüngül formalarda və başlanıc formada daha çox qapalı və açıq komedonları, qara nöqtə dediyimiz açıq komedonları görürük. Sonra gedişdə burada pustulalar, papulalar daha geniş vəziyyətdəsə, daha ciddi səpkilər, istər kistik, istər konglobat falan səpkilər də müşahidə oluna bilir. Əvvəldə də qeyd elədim ki, çox zamanda qeyri mütəxəssislər tərəfindən təsirlər olsun ki, müalicə olunur. O da fəsadlarla artıq çapıqlar, yaralar, fəsadlarının əksinə artırlar, sizə sonra gəlib müraciət edirlər. Yəni, əsas müalicəsi düzgün olaraq necə aparılır? Yəni, müalicə bayaq saydığım etioloji faktora, yəni bizim əsas işimiz yağlanmanı normaya gətirmək, keratinizasiyanı aradan götürmək və mikroflora'nı normallaşdırmaqdır. Və müalicəni də biz xəstəliyin ağırlıq dərəcəsinə görə təyin edirik. Aknenin 3 dərəcəsi var, belə deyək. Yüngül formalar, orta və şiddətli formalar ki, yüngül formada biz çox vaxt topikal, yəni üzdən yerli krem və gellərlə və təmizləyici vasitələrlə müalicəni yekunlaşdıra bilirik. Amma orta şiddətli formalarda çox vaxt sistemik, yəni daxilə qəbul olunan dərmanlar da əlavə olunur ki, orta formalarda çox vaxt bunlar antibiotiklərdir ki, antibiotika biz nə vaxt müraciət edirik, topikal vasitələrə effekt olmadıqda, orta və şiddətli formada və bir də ki, qollarda, çiyində, kürək və sinə nahiyyəsində olan aknelər çox vaxt topikal vasitələrə effekt vermir. Burada daha çox antibiotiklərin daxilə qəbulu zəruridir. Şiddətli formada isə bəzən izotretinoin dediyimiz molekulaları var, kimya molekulalar, bunlar tətbiq olunur və burada bir dənə şeyi çatdırmaq istəyirəm ki, yəni, aknenin müalicə effektini biz sardasa 4-5 həftəyə görməyə başlayırıq və xəstəlik 3-5 ay arasında sağalma müddəti var. Ona görə də həkimdən və pasiyentdən bir səbir, əsas önəmli olan səbirli olmaları və inanmalarıdır. Bizim suallarımız yenə istəyərdim, suallarımızdan yenə səsləndirim. Bir tamaşaçımız qeyd edir ki, üzmün dərisi çox quruyur, sonra qabıq qoyur. Yəni, nə məsləhət görürsünüz? İndi sualı Günay xanım sizə ünvanlayayım, bilmirəm, necə? Yəni, İstəyirsiniz, mən də deyim, Əli doktor da öz tərəfindən deyər. Yəni, yenə də burada qiyabi şəkildə dediyimizə görə ola bilər ki, tam da düzgün Əlbəttə, olmasın. Çünki təbii ki, pasiyentə baxmağımız, görməyimiz mütləqdir, yaşını öyrənmək mütləqdir, quruluq nədən sonra yaranıb, onu öyrənmək mütləqdir. Yəni, anamnes toplanılması çox önəmli şərtdir. Və təbii ki, sadəcə fəsillə əlaqəlidirsə, ola bilər ki, biz ona hər hansı düzgün baxım eləyə bilmir, düzgün kremlər məsləhət görə bilərik və yaxud da proses daha dərindirsə, ola bilər ki, müəyyən nəmləndirici proseduralar, yəni bir revital yaşa düşürsə təbii. Ki, bir revitalizasiya eləyə bilərik və digər, əgər dermatoloji səbəbdən də əlaqəlidirsə, təbii ki, o zaman da əli doktora müraciət eləyə bilər. Yəni, ilk növbədə müraciət və müayinə mütləqdir. Bəli, mütləqdir. Düzgün müalicə üçün düzgün anamnez toplamaq və səbəbi düzgün müəyyənləşdirmək çox önəmlidir. Suallarımızda mən yenə səsləndirəcəm. Çoxdur bizdə suallar. Ənar xan, ümumiyyətlə, Simay Estetik Mərkəzindən də biz təbii ki, qısa mövzulara toxunuruq. Amma hansı prosedurları həyata keçirilir? İstəyirdim, onlar haqqında tamaşaçılarımız tanış eləyərdiniz. Bütün növ kosmetoloji prosedurlar. Bütün növ kosmetoloji, bütün növ dermatoloji, yəni prosedurlar həyata keçir. Tibbi masajlarımız var, yəni bayaq da qeyd etdiyim kimi. Həmçinin sağlam arıqlamaq. Yəni, fitness idmanımız var, mütəxəssis tərəfindən həyata keçirilir. Lazer epilyasiya proseduru bilirsiniz ki, o da yəni, mütəxəssis lazeroloq tərəfindən həyata keçirilir. Yəni, bu kimi tədris kurslarımız var. Yəni,
tədris kurslarımızda bayaq qeyd etdiyim kimi dermatologiya, kosmetologiya, fitness idman, tibbi masaj, yəni lazer epilyasiya prosedurlarına aid bütün, yəni gəlib bilik, yəni bizim mərkəzimizdə o kursda biliklənə bilərlər. Nə gözəl. Bir də tamaşaçılarımıza mən xatırladım ki, özümüz bütün növ kosmetoloji prosedurlar, üz gəncləşdirmə prosedurları, həmçinin dəri xəstəliklər, dəri problemləri onların aradan qaldırılması haqqındadır. Qonaqlarımız Simay Estetik Mərkəzinin rəhbəri Elnarə Quliyeva, həkim kosmetoloq Günlər Məmmədli və həkim dermatoloq Əli Hətəmovdur. Yenə də Əli bəyə sualımız var. Psoriaz haqqında ki, sizə psoriazla müraciət edə bilərəmi? Qısa da olsa məlumat verməniz, yəni müalicəsi haqqında istəyirlər. Psoriaz, Qulu Dəmirov dediyimiz yəl arasında xəstəlikdir, dərinin xroniki bir xəstəliyidir və təəssüflər ki, tam səbəb bilinməsə də, belə deyim, multifaktorial bir xəstəlik kimi biz qəbul eləyirik və İki növbədə psoriazın bir neçə növləri var. Yəni, psoriazın forması dəqiqləşdirilməlidir, müddəti falan təyin olunmalıdır və ona görə də biz müalicə tətbiq eləyə bilərik, təbii ki. Aydındır və Günlər xanım, mikronedlinqə geri dönmək istəyərdim. Yəni, üstünlükləri əsas nədən ibarətdir mikronedlinqin? Mikronedlinq bayaq qeyd elədiyim kimi lazer cilalanmanın və kimyəvi pilingin demək olar ki, alternatividir. Yəni, hər üç prosedurla biz həm dəridə gəncləşdirmə prosedurları həyata keçirdə bilərik, hər üçü ilə dəridə olan postakne çapıqları, eyni zamanda ləkələri, yara izlərini, dəridə olan məsamələrin ölçüsünü kiçildə bilərik, bunların hamısını həyata keçirdə bilərik hər üçü ilə. Sadəcə fərqli cəhəti və üstünlüyü nədən ibarətdir? Birincisi, biz bəzi dərilər var ki, məsələn, daha tünd dərilərdə, daha əsmər dərilərdə bəzən lazer proseduralar gözləmədiyimiz nəticələr verə bilər. Yəni ki, pigment yarada bilər və yaxud da ki, normalda olan hiperpigmentasiyanı bir qədər artıra bilər lazerə reaksiya olaraq. Amma mikronedlinqdə biz belə nəticələrlə demək olar ki, qarşılaşmırıq. Çox rahat şəkildə istifadə eləyə bilirik. Və kimyəvi pilinqləri ola bilər ki, bəzi pasiyentlərin allergiyası var. Biz onlara tətbiq eləyə bilmirik. Amma əksinə olaraq o tip pasiyentlərə də eynən mikronedlinqi çox rahat şəkildə tətbiq eləyə bilirik. Həmçinin də onu qeyd eləmək istəyərdim ki, ola bilər ki, lazer terapiyadan və kimyəvi pilinqlərdən sonraki dövrdə bərpa prosesi biraz uzana bilər. Amma mikronedlinq bundan fərqli olaraq bərpa prosesi də çox, reabilitasiya dövrü də çox qısadır. Və bu səbəbdən demək olar ki, pasiyent çox erkən öz iş həyatına və gündəlik həyatına qayıda bilir. Bu, həqiqətən bərpa dövrü çox önəmlidir. Amma ümumiyyətlə, prosedurdan sonra nələr etmək olmaz? Nələr icazə verilir? Prosedurdan sonra biz daha çox pasiyentlərə tapşırırıq ki, ilk həftəsində saunadır, soləridir, hovuzlardır, buralara getməsinlər, belə yerlərə getməsinlər və eyni zamanda kosmetik vasitələrdən, dekorativ kosmetikadan ən azından bir həftə ərzində istifadə etməmələri məqsədə uyğundur. Və həmçinin də qeyd eləmək istəyərdim ki, iki həftə ərzində prosedurdan sonra gündən qoruyucu kremlərdən, SPF-lərdən istifadə eləməkləri mütləqdir. Yəni, insanlar pasiyentlər ən çox hansı nəticəni gözləyirlər və siz yəni nə məsləhət görürsünüz, hansı nəticə əldə olunur əslində? Deməli, nəticə, biz hədəfi nəyi hədəfləyiriksə, ona uyğunda nəticə alırıq. Yəni, əgər pasiyent genişlənmiş məsamə problemi ilə gəlibsə, artıq bir neçə prosedura biz o nəticəni əldə eləmiş oluruq. Və yaxud da ki, pasiyent hiperpigmentasiya ilə gəlibsə, təbii ki, bu yaşlanma ləkəsidir və yaxud da ki, günəşlə əlaqəli yaranan ləkələrdir. Daxili problemlə əlaqəli bir ləkə deyilsə, hormonal dəyişikliklə əlaqəli yaranan ləkə deyilsə, rahat şəkildə bir neçə prosedura həmin hiperpigmentasiyanı yaradan qaldıra bilərik və yaxud da ki, kifayət qədər rəngini solğunlaşdıra bilirik. Eyni zamanda, məsələn, xırda qırışlar varsa, onlar tamamilə yox olur. Dərin qırışlar varsa, nisbətən onların dərinliyini zəiflətmiş oluruq. Və eyni zamanda da pasiyentlər var ki, artıq dəriləri daha solğun görsənir, parlaqlığını itirmiş olur. Belə pasiyentlər isə artıq ilkin proseduradan sonra onu qeyd eləyirlər, özləri də qeyd eləyirlər ki, dəri daha parlaq olub, daha hamar olub, daha canlı görünüşü var. Belə bir sualımız var, mən istəyirəm onu səsləndirim. Əslində, vaxtımız az qalıb. Dərim çox solğun görsənir, istəyirəm ki, üzlərim parlaq olsun, canlı olsun və qeyd edirlər ki, lazerə getmək lazımdır. Yəni, siz bu nə deməkdir, nə dərəcə düzgündür qeyd edirlər? Yəni, lazerə getmək lazımdır. Lazer geniş bir anlayışdır. Orada lazer terapiyalar çox genişdir və bu səbəbdən də lazerə getmək ehtiyac yoxdur. Elə mikronedlinqə gəlsə, kifayət eləyəcək. Nə gözəl. Və Əli bəy, sonda bizim ən çox ünvanlanan suallardan biri də saç tökülməsi ilə bağlıdır. İstəyirin ki, bəylər olsun, istəyir xanımlar olsun, çox aktual bir mövzudur həqiqətən. Bu haqda istəyirdim məlumat. Yəni, bu problemlə də müraciət edə bilərlər, onun müalicəsi ilə də məşğul olursunuz.
Bəli, son dövrlərdə oradan da saç tökülməsi aktual bir mövzudur. Burada mən diqqət nəyə çəkmək istəyirəm? Çox vaxt insanlar ev şəraitində müxtəlif vasitələrlə bunu aradan götürməyə çalışırlar. Ona görə də mən burada saç tökülməyin səbəblərini qısa şəkildə çatdırmaq istəyirəm ki, yəni saç bir çox səbəblərdən tökülə bilir. Ona görə də ilk növbədə səbəb araşdırılmalıdır ki, müalicəni də biz ona görə təyin edirik. Yəni, birinci ən çox geniş yayılmış androgenik alopeciyalar dediyimiz genetik saç tökülmələrdən, həm kişilərdə, həm qadınlarda. İkinci, biz telogen effluvium dediyimiz, normalda 10%-ə qədər saçlar telogen mərhələdə olur, amma telogen effluviumda 50%-ə qədər istirahat mərhələsində keçir saçlar və sonra tökülməyə başlayır. Sonra dediyim kimi, düzgün qidalanmama nəticəsində, belə deyək, ağır diyetlər, anoreksiya falan vəziyyətində ki, vitaminlər, minerallar, proteinlər orqanizmə alınmır və bunun nəticəsində də saç tökülməyə başlayır. Digər səbəblərdən biri dəmir defisitli anemiyadır ki, mütləq şəkildə burada dəmir preparatları qəbul olunmalıdır. Stres faktoru var. Hipo və hipertiroid hər ikisi saç tökülmədə birbaşa iştirak edir. Qadınlarda hamiləlikdən sonra saç tökülmələri var və bir çox digər səbəblərdir. Yəni, müraciət edə bilər. Bu da müalicə təbii ki, səbəbə görə seçilməlidir. Bir də, Elnar xanım, sonda bir şey də istəyirəm tamaşaçılarımızın nəzərində sizin də vasitənizə çatdıraq ki, Mərkəzdə Sima Estetik Mərkəzində endirimlər, müntəzəm olaraq endirimlər, kampaniyalar həyata keçirilir əziz tamaşaçılarımız. Müraciət edə bilərsiniz. Hədiyyə prosedurlarımız da var. Hətta hədiyyə prosedurlar da var. İlk dəfə gələn pasientlərə. İlk dəfə gələn prosedurlar, hədiyyə prosedurları var. Mərkəzdə endirimlər və müraciət edə bilərsiniz. Bizim vaxtımız bitdi. Mən çox təşəkkür edirəm gəldiyiniz üçün. Çox xoş oldu. Yenə gözləyicisi. Təşəkkür edirəm. Çox sağ olun. Bəzi tamaşaçılarımız, mən bir daha xatırladım ki, qonaqlarımız Sima Estetik Mərkəzinin rəhbəri Elnarə Quliyeva, həkim kosmetoloq Günnar Məmmədli və həkim dermatoloq Əli Hətəmov idi. İndi isə mən sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Romatın Fizioterapiya və Rehabilitasiya Mərkəzinə təşəkkürümü bildirirəm. Türkiyədə ilk fizioterapiya və rehabilitasiya xəstəxanalarından olan Romatın Xəstəxanalar Qrupu Bursa, İstanbul, Kocaeli və Samsunda da xidmət etməkdədir. Fizioterapiya, reumatologiya, nevrologiya, nitq fizioterapevtləri, ergoterapevtlər, idmançı fizioterapevt uzmanları ilə iflic, uşaq iflici, bel və boyun disk yırtıqları, artrozlar, nitq qüsurları, reumatoloji xəstəliklər, nevroloji xəstəliklər, nəfəs yolları fizioterapiyası, ürək ağciyər rehabilitasiyası, çiyin, bud və disk protez sonrası rehabilitasiya, yüksək texnoloji cihazlar, yerimə və əl robotları ilə həm yataq rejimində, həm də ayaqda xidmət göstərməkdədir. Əlaqə nömrəsi 050-555-54-29. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmışsınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.